Abşeşenin hazırki administrasiyası Rusiya ilə dialoqun qurulmasında maraqlı deyil. Trampın qayıdışı da Amerika Birləşmiş Ştatları Rusiya münasibətlərini düzəldə bilməyəcək. Rusiyanın xarici işlər naziri Sergey Lavrov CBS telekanalına müsahibəsində belə deyib. I don't believe that there there is any any Mən hansısa fərqin olacağına inanmıram. Çünki Rusiya-Amerika münasibətləri, o cümlədən strateji sabitliyə, paritetə, yoxlama, şəffaflıq, etimad qurulmasına dair bütün razılaşmaların pozulmasının əsası prezident Oğul Bush tərəfindən O Putinə bilirsiz, men gitlər arası ballistik raketlərə dair saziqdən çıxıram deyəndə qoyuldu. Üstünlük hissi, cəzasızlıq hissi, getdikcə daha da dərinləşir. Prezidentliyin ilk 2 dövründə Putinın nümayiş etdirdiyi xoş niyyətə məhəl qoymayanlar, hər şeyi yanlış hesablayanlar yenidən düşünməlidirlər. Bunun əvəzində isə biz hazırda Amerika Birləşmiş Ştatlarındakı siyasətçilərin SSR-in suqutundan sonra Birləşmiş Ştatların yürütdüyü qəbul edilməz siyasətdən Zərrə qədər də dərs çıxardığını görmülür. Xuncası